أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. وعليكم السلام ورحمة الله. Deməli, qardaş soruşur ki, ölünü dəfn etdikdən sonra onun başının üstündə dayanıb gözləmək lazımdır, yoxsa ki, elə bastırdın, dərhal çıxıb gedirsən? Deməli, qardaş, ümumən dayanmaq lazımdır. Yəni, hədis olaraq da elə bir ki, Müslümdə keçir. Amr ibn Asdan gəlir ki, Amr ibn As radiyallahu anh rəvayət edir ki, mən öləndən sonra elə bir ki, bunu insanlara elan eləməyin. Yəni, elandan qəst, burada qadağan olan elan, əvvəldən görsən ki, insanlar öləndə təbil çalırlar, hay-küy salırlar, səs-küy salırlar, cəmaat filan kəs ölüb. Yəni, belə təntənəli şəkildə mi deyim, kütləvi şəkildə mi deyim, elan edirlər. Yəni, qadağan olan elan budur. Yəni, buyurur ki, mən öləndən sonra, elə bir ki, bunu elan eləməyin, ağlayıb şüvən salmayın, üz gözünüzü cırmayın, üstümü torpaqla bastırdıqdan sonra məni dərhal tərk etməyin. Bir dəvə kəsilib paylanana qədər gözləyin. Hədisi İmam Müslim rəvayət edib. Ona görə İmam Nəvavi rəhmətullah əleyh gətirir ki, yaxşıdır ki, dəfindən sonra meyit dərhal tərk olunmasın. Və hədisdə o keçdiyi zaman müddət qədər gözlənilmək elə bir ki, əfsəldir. O da hardasa belə bir dəvəni soyub paylamaq təxminən elə bir ki, bir saat, ən azı bir saat çəkir. Və elə bir ki, sizə bu yerdə bir elə bir ki, rəvayət danışım. Abidlərdən biri rəvayət edir ki, bir dəfə anam deyir, vəfat elədi, onu yuduq, kəfənlədi, onu qəbrə qoyanda onun üçün belə dua etdi. Ey Rəbbim, bu mənim anamdır və sənə tərəf gəlir. Sənin dərgahına, elə bir ki, sənin dərgahına onu yola salıram. Sən rəhimlilərin ən rəhimlisisən, lütfükarların, ehsan edənlərin ən lütfükarısan, ən cömərdisən. Əgər o, mən övladının, mən oğlunun yanına gəlsəydi, mən ona sahib olduğum, əlimdən gələn hər bir yaxşılığı edərdim. Sən rəhimlilərin rəhimlisisən. Sənin rəhmətin biz məxluqların rəhməti ilə müqayisə olunmaz dərəcədə genişdir. Allahım, sən səndən istəyənləri əli boş geri çevirməzsən. Əli boş geri çevirməyən kərimsən. Anamı öz kərəminlə qarşıla və onun günahlarını bağışla və öz lütfünü ondan əskik eləmə. Və həmin abid gətirir ki, sonra deyir, yatdığım anam yuxuma girdi. Yuxuda gördüm ki, Allah subhanahu ta'ala onu cənnətə salıb və mənə belə dedi, ey oğul, bu sənin duanın bərəkəti nəticəsindədir. Fikir verirsiniz, qardaşlar. Yəni, o anda insanın ki, qəlbi elə bir ki, Allah subhanahu ta'alaya daha çox bağlı olur, o anda elə bir ki, sıxıntı anında insanın duaları daha yaxşı qəbul olur. Aydındır. Ona görə də, əziz qardaşlarım, qardaşımızı və yaxud bacımızı dəfn etdikdən sonra onları dərhal tərk etmək yaxşı bir əməl deyil. Elə bir ki, qardaşının sənə ən çox ehtiyacı olan anda, bu dar ayaqda, bu dar gündə müsəlmana iş gücünü bəhanə gətirib, qardaşını duasız qoyub getmək, daha doğrusu buna getmək deməzdim, qaçmaq deyərdim, yaraşmaz. Aydın, qardaşlar. Ona görə lazımdır ki, dəfindən sonra bir müddət elə bir orada dayanılsın və ona dua edilsin. Allah subhanahu ta'ala bizi belə dualardan əsir eləməsin inşallah. Səlamu aleykum və rəhmətullah.